gezdim ama yok, bircə sənə dayanacam. Heç kim sənin qədər sevmədi məni. Heç kim sənin kimi oxşamadı saçlarımı. Öpmədi yorğun gözlərimdən. Heç kim sənin qədər çəkmədi nazımı. Dinləmədi dərdimi. Üşüyəndə örtmədi üstümü. Ürəyim ağrıyanda ovutmadı, təsəlli etmədi. Sən ölən gün ölmədim, amma təkləndim, qocaldım, saçlarıma dən düşdü. Ölüm nə dəhşətliymiş ana. Sağ qalan yerlə göy arasında axtarır əzizini. İçi yanır, tüstüsü görünmür. Gedənlərin geriyə dönmədiyi bu dünyada yaşamaq zülüm olur. Mən sənin gözəl gözlərin, gümüş ağ saçların, nəfəsin üçün çox darıxmışam. Ən çox da saçlarının qoxusu üçün. Sən gedəndən kürəyim yaman ağrıyır. Elə yanır, elə bil qor düşüb canıma ana. Sənsizliyin yükünü ürəyimdən çiyinlərimə daşımaqdan yorğun düşmüşəm. Ölüm nə dəhşətliymiş. Qara daşları qucaqlamaq ovutmur insanı artıq. Hərdən yaşadıqlarıma da, yaşaya bilmədiklərimə də üsyan edirəm. Kəş ki, yanına gələ bilsəm. Öpsəm nurlu üzündən. Qoxlasam saçlarını. Sonra başımı dizinə qoyub yatsam bir ömür boyu. Mənə laylay desən və heç oyanmasam. Rəngli yuxular görsəm. Sən olan dünyanın rənginə boyansa ömrün. Ölüm nə amansızmış ana. Həyatın bütün gözəl rənglərini səninlə apardı. Və heç kim sənin qədər sevmədi məni. Olar əgər sən olmasan,